Fransa prezidenti Emmanuel Macron Ukraynaya Mirage 2000 qırıcı təyyarələrinin veriləcəyini bildirib. O, bu barədə Fransa telekanallarına müsahibəsində danışıb. Qeyd edib ki, rəsmi Paris Ukraynalılara müqavimət göstərməyə kömək edir, ancaq gərginliyin artmasını istəmir. Bundan başqa, Birləşmiş Ştatların dövlət katibi Anthony Blinken CBC kanalına müsahibəsində Ukraynanın Birləşmiş Ştatlara məxsus silahlardan istifadəsindən danışarkən qeyd edib ki, bu silahlardan artıq Rusiyanın ərazilərində də istifadə olunur. Being brought by Russia and Mr. Putin. We see it in some... qui permettront à l'Ukraine. Biz yenə əməkdaşlığa başlayacaq. Ukraynaya öz torpağını, hava məkanını qorumaq üçün Fransaya məxsus döyüş təyyarələri olan Mirage 2000-i çatdıracaq. Artıq pilotların hazırlanması və bu təyyarələrin ilin sonuna qədər təhvil verilməsi proqramına başlayırıq. Fransa hər zaman öz sözünü deyəcək. Lakin hər şeydən əvvəl biz digər ölkələrlə, tərəfdaşlarla koalisiya qurmalıyıq. Rusiya Ukraynaya öz qüvvələrini toplayır. Ukraynaya qarşı hücumlar təşkil edir. Ukraynalıların bizim silahlarımızdan istifadə etmək icazəsi olmasa, onların qarşısını ala bilməyəcəklər. Buna görə də bizim silahlarımız və digər ölkələrin silahlarından rusların üzərinə getmək üçün istifadə olunur.